Əziz dostlar, İkinci Qarabağ müharibəsindən sonra hər kəsdə bir düşüncə var idi ki, ölkədə müsbətə doğru çox şeylər dəyişəcək. İstər siyasi olaraq, istər iqtisadi baxımdan ölkədə müsbət dəyişikliklər olacaq. Amma bu müharibənin bir ildən çox vaxt keçib, biz əksini görürük. Hökumət mahiyyəti dəyişmir, əksinə günü-gündən problemlər artır. İkinci Qarabağ müharibəsində iştirak edən şəxslərə baxdıqda hər birinin sosial problemləri var. Burada istər Qarabağ qaziləri olsun, istər şəhid ailələri olsun və bunu biz sosial mediada, dövrü mətbuatda da görürük ki, hər biri problemlərin qabardırlar, adəti qurumlar buna reaksiya vermirlər. İkinci, kommunal xidmətlər artırılır, hökumətdən heç bir reaksiya yoxdur. Digər tərəfdən, ərzaq qiymətləri qalxır və hər gün biz həyatımıza bunu hiss edirik, hökumətdən heç bir reaksiya yoxdur. 1970-ci illərdə Rıza Şah necə ki xalqı görməzdən gəlib, media layihələr keçirərək özün və ölkəsinin gücü göstərmək istəyirdisə, bu gün Azərbaycan hakimiyyəti də onu edir. Misal, işğaldan azad edilmiş bölgələrdə 3 hava limanı tikilir. Balaca bir ərazidə 3 hava limanı nəyə gərəkdir? Hətta bəziləri də bildirir ki, bunlar daha çox müdafiə və təhlükəsizlik baxımından önəmlidir. Amma kiçik və orta artilleri silahlarının vura biləcəyi məsafədə hava limanının tikilməsi hansı təhlükəsizdən danışmaq olar? Deməli, burada nədir? Avtoritar rejimlərə xas olaraq güc göstərmək. Mega layihələrlə sanki ölkədə inkişaf var, iqtisadiyyat inkişaf edir, Azərbaycan çox böyük layihələr icra edəcək gücdədir mesajını verib, amma paralelində isə xalq sosial problemlər məngənəsində əzilir. Digər bir tərəfdə siyasi camiyə baxsaq, hər gün həbslər var, etiraz edən insanlar polis tərəfindən tutulur, hətta döyülüb onu açıq cəmiyyətə göstərirlər. Qarabağ qazisi Salih Rüstəmli öz həbsinə etiraz olaraq artıq 40 gündən çoxdur ki, azlıq aksiyası keçirir. Bütün bunların fonunda çıxış yolu nədir? İllərdir vətəndaş mitingə getmir, çünki düşünür ki, mitingə getmək həbsdir, təhlükədir. Seçkiyə getmir, düşünür ki, onun səsinin heç bir əhəmiyyəti yoxdur. Əslində, sizin bu düşüncənizi hökumət 30 il ərzində yaradı. Polis dəyənəyəliklə, zorakılıqla sizlə etiraz qorxusu yaradı. Siz mitinglərə çıxmaq istəmirsiniz. Total saxtakarlıqla sizdə seçkiyə, səs verməyə güvənsizlik yaradır ki, özünüz özünüzə güvənməyəsiniz. Bu ölkənin sahibi olan sizlər bu ölkədə qonaq obrazında olasınız. Və nəticədə hökumət istədiyini reallaşdıra bilsin. Çünki hökumətin bu etdiyi, apardığı siyasəti iki şey durdura bilər. Bir, müqamət, mitinglər, etirazlar, bunu zorakılıq olan insanlara qorxu yaradıb, insanlar bundan çəkinir. İki, seçki. Dinc, sivil qaydada insanlar gedir, istədiyi şəxsə səs verir, səsini qoruyur və onun istədiyi millət vəkili, onun istədiyi bələdiyyə sədri, onun istədiyi prezident qutudan çıxır. 30 il ərzində sizdə bu hər ikisinin reallaşdırmaqda çəkindiriblər. Və sonuncu olaraq ölkə hansı vəziyyətdədir? Hər gün sosial problemlər, hər gün məmur özbaşınalığı, artıq vətəndaşlar işıq pulunu ödəyə bilmir. Etiraz olaraq işıq pulu yığan kiçik bir məmuru cəzalandırmaq istəyir. Qarabağ qazisi öz problemlərini həll edə bilmir. Çıxış yolu hansı bir dövlət qurumunun qarşısında özünü yandırmaqda görür. Bir vətəndaş məhkəmədə ədalətsizlik görür. Öz həbsinə etiraz olaraq azlıq aksiyası keçirir. Öz bədəni ilə, öz canı ilə mübarizə aparır. Gürcüstan necə dəyişdi? Ermənistan bizə baxanda necə dəyişir? Şərq Avropa ölkələrinin bir çoxu bizlə bərabər Sovet sistemində idilər. Niyə onlar dəyişdi? Biz dəyişə bilmədik. Və ya qonşu ölkələrin hər birinə baxsanız, iqtisadi vəziyyət, siyasi vəziyyət bizdən daha yaxşıdır. Çünki orada vətəndaş yetər artıq deyib ölkəyə sahib çıxmağa başladılar.
Ölkəyə sahib çıxmaq üçün öncə vətəndaş olmaq lazımdır. Vətəndaş əgər kiçik məmurdan qorxacaqsa, etiraz etməyəcəksə, problemlə sahiblənməyəcəksə, o məmurda özündə cəsarət tapıb sənə əzəcək. Birinci, vətəndaş olaraq kiçik problemlərimizdən başlamalıyıq. Seyirci qalmamalıyıq. İki, təşkilatlanmalıyıq. Mən baxıram siyasi camiyə. Müxtəlif siyasi partiyalar var. Hökumət yaradan siyasi partiyalar da var. Sonradan konfort həyata meyilli olub, hökumətin yaratdığı siyasi düzəndə təmsil olunmaq istəyən partiyalar da var. Adın siyasi diyaloq qoyaraq, hökumətin sanki ölkədə islahat aparır, imitasiyasında yer alıb, nələrsə hökumətdən qopartmaq istəyirlər. Biz təbii ki, o prosesdə olmayacaq. Biz siyasətdə yalnız öz çıxarları və maraqları naminə mübarizə aparmaq yox, toplumun çıxarları və maraqları naminə hər hansı diyaloqda, hər hansı müzakirədən söhbət gedə bilər. Zaten biz buna diyaloq demirik. Nəinki biz, prezidentin bu məsələlərdə rəsmi nümayəndəsi olan Ədalət Vəliyev özü təxminən bir il bundan əvvəlki yazısınca nə deyirdi? Deyirdi ki, biz həmən partiyaların qeydiyyat problemini həll etdik, şəxsi problemlərini həll etdik, hətta tapşırdıq televiziyalar ki, onları efirlərə çıxardı. Biz o prosesdə ola bilmərik və o prosesdə olanlar isə təbii ki, məqsədi hökuməti dəyişmək deyil, məqsədi şəxsi həyatını dəyişməkdir. Təbii ki, çıxışlarında, düşüncələrində, təbliğatlarında sanki bunlar bu əzilən qazinin, şəhidin, müəllimin, həkimin yüz minlərlə vətəndaşın haqqını qoruyacaq obrazda olacaq, bəzən də aldadacaqlar, bəzən də bu siyasətləri, bu aktyorluqları real görünəcək, amma sonuçda hər kəs kimin kim olduğunu görəcək. Bütün bunları bir kənara qoyur. İstər vətəndaş cəmiyyəti olsun, istər siyasi partiyalar olsun. Biz, vətəndaşlar, özümüz təşkilatlanmayacaqsa, problemlərimizə özümüz sahib çıxmayacaqsa, yetər artıq biz bu ölkədə əzildik, bu ölkənin sahibləri bizik deməyəcəksə, necə ki, günü gündən ölkədə problemlər artır, necə ki, ölkədə vəziyyət çətinləşir, yenə də problemlər artacaq və çətinləşəcək. Və bunun üçün çalışacağım. Bölgə-bölgə, rayon-rayon gəzəm. İndi biz bu kampaniyanı Bakıda qapı-qapı kampaniyası başlamışıq. Bəzi evlərdə şəkil çəkdirə bilirik, bəzi evlər çəkdirə bilmirik, bəzi insanlar foto çəkilişi icazə verir, bəzilər vermir. Bunu da anlayıram. Çünki ölkədə bir sərt avtoritar rejim var. İnsanlar çəkinir, iş yerlərini etməkdən qorxurlar. Amma bizim üçün həmən görüşlərdə foto videonun çəkilib yayılması o qədər önəmli deyil. Bizim üçün önəmli vətəndaşla danışıb, onu dinləyib, o ölkənin problemin onunla bir yerdə çözüb və həmrəylik göstərərək ölkəmizi dəyişməkdir. Biz ölkəmizə sahib çıxmayacaqsə, biz gələcəyimizi düşünməyəcəksə, kimsə bizim yerimizə, bizim sabahımızı düşünüb bu ölkədə müsbət dəyişikliklər etməyəcək. O zaman bu ölkədə müsbət dəyişiklik olacaq ki, o zaman bu gənclər bu ölkədə xoşbəxt olacaq ki, o zaman bu ölkədə inflyasiya işsizliyi aşağı səviyyədə olacaq ki, vətəndaş olaraq ölkəmizə sahib çıxacaq. Vətəndaş olaraq yetər artıq bu düzən, bunu dəyişməli ehtiyacıyıq. Və inanıram ki, biz də digər müsbətləri imza atmış xalqlar kimi bacaracaq və siyasi məhbusu ilə, korrupsiyası ilə, sosial problemləri ilə reytinqlərdə birinci olan, ikinci, üçüncü olan hökumət yox, ölkə yox, insan haqlarının, iqtisadiyyatının, hüquqi dövlət anlayışının yüksək olduğu bir ölkə olaraq dünyada ön sıralarda olacaq.